açdım səhər, baxdım ağappaqdı şəhər. Hamı harasa tələsir, mən isə hələ də tənbələm. İsti otaq, isti yorğan, əlimdə isti bir fincan. Gözlərimi zilləyirəm mən yenə televizora. Orada gedir cizgi filmi, hər kadr necə şirindir. Bir gözümlə ona baxır, bir gözümlə yatıram mən. Anam düzüb süfrəmizi, çağırır yeməyə bizi. Şirin çayla isti çörək və başqa nələr var nələr. Yeyib içib gülüşürük, sonra həyətə düşürük. Qıpqırmızı yanaqlarla qardan adamlar düzürük küçələrə. Birdən telefonum çalır, zəngli saat ona qalır. Tez yuxudan oyanıram, artıq 30 yaşındayam. Ərinirəm oyanmağa, heç yuxudan doyanmıram. Televizor qurulu deyil, baxmağa da maraq yoxdur. Əl üzümü yuyan kimi, mətbəxdəyəm piyan kimi. Soyuq bir çay masadadır, içdiyim çay nəsə dadır. Masa yenə eyni masa, çay və çörək eyni qalır. Əski qalır nəsə mənə, əvvəlki tək nəşə dadmır. Liftə minir, düşüb aşağı, gözləyirəm əmin uşağı. Qarşılasın məni qarla, gəl oynayaq həyəcanla. Qışqırsın boş küçədə, versin səsi əks-səda. Axı bunlar çox sadədir, gözəldir və deyil baha. Həzə gecə getdiyimiz məktəb yerini iş güc alıb. Bədən daha yorğun olub, ruhumuz niyə qocalıb? Bunları düşünüb biraz, küçədəki yumşaq bəyaz qar üstünə atıb özümü sakitləşdim yavaş yavaş. İş yerimdən zəng gəlirdi, qoymadım heç birinə məhəl. Robotlaşmış ruhum gedib gəlmiş uşaq ruhlu təcəl. Soyuq yerdə uzanarkən səma necə sonsuz idi. Sanki birdən ayılmışdım, yalanlarla fırlanan bir sistem bizi alışdırmış. Hər yaşa bir gəlib qoşmuş, artan yaşlar yarışdırmış. Mənliyimi ətrafımla, hər yaşımda uşağam mən. Ruhum bunu qarışdırmış.